Sayın Cumhurbaşkanı, aziz kardeşim, saygıdeğer bakanlar, değerli basın mensupları, sizleri en kalbi duygularımla, hürmetle, muhabbetle selamlıyorum. Aziz kardeşim İlham Aliyevi, halkının yüksek teveccühüyle beşinci defa Can Azerbaycan'ın Cumhurbaşkanı seçilmesi vesilesiyle bir kez daha tebrik ediyorum. İlham kardeşimin Cumhurbaşkanı seçilmesinin hemen ardından ilk resmi yurt dışı ziyaretini Türkiye'ye yapmasından büyük bir bahtiyarlık duyuyorum. Bildiğiniz üzere 7 Şubat'ta gerçekleştirilen Cumhurbaşkanlığı seçimleri ilk defa Azerbaycan'ın egemen topraklarının tümünde düzenlenmiş olması nedeniyle tarihi bir öneme sahiptir. Seçim sonuçlarının Türkiye-Azerbaycan münasebetleri ve kardeş Azerbaycan halkı için hayırlara vesile olmasını diliyorum. Azerbaycan seçim sürecinde maalesef bazı haksız uygulamalara maruz kaldı. Avrupa Konseyi Parlamenter Meclisi'nde Azerbaycan heyetinin bu sene düzenlenecek toplantılara katılımının engellenmesi yönünde alınan karar karşısında tepkimizi güçlü şekilde gösterdik. Bu meclisin çatışma değil, parlamenter demokrasiyi güçlendirecek bir diyalog platformu olması gerektiğini vurgulamaya devam edeceğiz. Alınan karar geçersiz kılınana kadar Azerbaycan'a desteğimizi ve bu doğrultudaki girişimlerimizi sürdüreceğiz. Değerli basın mensupları, aziz kardeşimle gerçekleştirdiğimiz görüşmelerde ikili ilişkilerimizin tüm yönlerini gözden geçirdik. Bölgesel ve uluslararası konuları değerlendirdik. Azerbaycanlı işbirliğimizin umum milli lider merhum Haydar Aliyev'in işaret ettiği tek millet iki devlet temelinde ilerlediğini görüyoruz. Toplam ticaret hacmimiz geçtiğimiz sene ilk defa 7,5 milyar dolar seviyesini yakaladı. 15 milyar dolarlık hedefimize ulaşmak için gayretlerimizi artırma kararlılığındayız. Kritik meydan okumaların yaşandığı bir dönemde ülkelerimizin ulaştırma ve enerji alanlarındaki potansiyelini geliştirmemiz gerektiği aşikardır. Bakü-Tiflis-Kars demiryolu hattı esasen bunun en somut örnekleri arasında yer alıyor. Bu hattan en yüksek verimi alabilmemiz için yenileme çalışmalarının ivedilikle tamamlanması lazım. Eylül ayında Türk Kapısı Nahçıvan'ı ziyaretim sırasında Sayın Aliyev ile birlikte Kars Nahçıvan Demiryolu projesine ilişkin niyet protokolünü bu anlayışla imzaladık. Tanap'ın kapasitesinin artırılması ve Hazar doğal gazının Türkiye'ye ve Avrupa'ya aktarılması bu kulvardaki önceliklerimiz arasındadır. Nahçıvan ziyaretim sırasında temelini attığımız ğdır Nahçıvan doğalgaz boru hattı projesiyle enerji işbirliğimize yeni bir boyut kazandırdığımızı da hatırlatmak isterim. Kıymetli basın mensupları görüşmelerimiz sırasında Güney Kafkasya'nın barış ve istikrarına dair atılan adımları da ele aldık. Azerbaycan ile Ermenistan arasında kalıcı baraj anlaşmasının imzalanmasının bölgemiz ve dünyada barış, huzur ve istikrar için yeni bir umut kaynağı olacağı şüphesizdir. Bu süreçte Azerbaycan'la birlikte omuz omuza hareket ediyoruz. Karabağ'da işgalin sona ermesiyle birlikte bölgemizde kalıcı barış için tarihi bir fırsat penceresi açıldı. Bu fırsat penceresinin kapanmaması çok önemlidir. Ermenistan'ın uzun vadeli düşünerek stratejik bir perspektifle bu süreci değerlendirmesi gerektiğine inanıyorum. Üçüncü tarafları da süreci zehirlemek yerine yapıcı katkıda bulunmaya davet ediyoruz. Bu vesileyle geçtiğimiz günlerde iki ülke sınırında meydana gelen eylemlerin Tekrar yaşanmamasını ümit ettiğimizi de belirtmek istiyorum. Yaralanan Azerbaycan ordusu mensubu kardeşimize acil şifalar diliyorum. Görüşmelerimizde İsrail'in Gazze'de bütün insanlık değerlerini ve uluslararası hukuku ayaklar altına alan katliamlarını ve bölgemizi ilgilendiren diğer ihtilafları da değerlendirdik. Aile meclisimiz Türk devletleri teşkilatındaki birliğimizin daha da kurumsallaşması ve güçlenmesi için çalışmaya devam ediyoruz. Teşkilatımızın olağanüstü zirvesinin Türk dünyasının kültür başkentlerinden Şuşa'da Temmuz ayında düzenlenecek olmasından özellikle memnuniyet duyduğumu belirtmek istiyorum. Önümüzdeki süreçte Can Azerbaycan'la kardeşlik hukukumuz ve Şuşa beyannamesinde ortaya koyduğumuz ruhla yol yürümeyi sürdüreceğiz. Aziz kardeşimin şahsında tüm Azerbaycan halkına 6 Şubat depremlerinde milletimizle sergiledikleri dayanışma için teşekkür ediyorum. Diğer yardımlarının yanı sıra Azerbaycan Kahramanmaraş'ta 320 dönümlük arazide 1000 konut ve 799 iş yeri inşa etmektedir. Önceki hafta Maraş'a yaptığımız ziyarette Azerbaycan bulvarında yürütülen çalışmalar hakkında bilgi aldık. Sözlerime son verirken değerli kardeşim Aliyev'e ziyaretleri için bir kez daha teşekkür ediyorum. Rabbim muhabbetimizi Qardaşlığımız daimi olsun diyorum. Əziz qardaşım, Sayın Cumhurbaşkanı, hörmətli xanımlar və cənablar. İlk növbədə mənə göstərilən musafirpərvərliyə görə və dəvətə görə əziz qardaşım sizə minnətdaram. Qeyd etdiyiniz kimi Cumhurbaşkanı Seçimlərdən sonra mənim ilk rəsmi ziyarətim qardaş ölkəyədir. Bu təbiiidir, bu doğaldır, bu bir gənənətdir. Və biz bütün acdadlarımızdan qalan gənənəklərə sadiqik. Və bu gün Türkiyə-Azərbaycan birliyi təkcə bölgə üçün deyil, Avrasiya qitəsi üçün önəmli faktora çevrilib. Hər zaman Türkiyədə olarkən, Türkiyədə gedən geniş çaplı gəlişmə sürəcini izləyirəm. Buna çox sevinirəm və bir də görürəm ki, əz qardaşımın səhərləri nəsçəsində qardaş ölkə yeni zirvələri fəth edir. Türkiyə bu gün dünya çapında söz sahibidir. Təkçi bölgəmizdə deyil, dünya çapında. Türkiyənin mövqeyindən bir çox məsələlər aslıdır və Türkiyə bölgəmizdə barışın, istiqrarın, sülhün və işbirliyinin garantörüdür. Türkiyənin güclü sənaye potensialı, güclü iqtisadiyyatı, o cümlədən hərbi gücü hər bir türk dünyasına mənsub olan insanı sevindirir. Və təbii ki, Azərbaycan sizin uğurlarınıza öz uğurları kimi sevinir. 2020-ci ilin kasım ayında ikinci Qarabağ savaşı başa çatanda Azərbaycan ərazi bütövlüyünün böyük hissəsini işğaldan azad etmişdir. Və bütün 44 gün ərzində Türkiyə bizim yanımızda idi. Savaşın ilk saatlarında əziz qardaşım Çox net və açıq açıqlamaları bir çoxları üçün ciddi mesaj idi. Və bir çoxlarını bu işə müdaxilə etməsindən çanarda saxladı. Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır. Bu siyasi və mənəvi dəstək bizə yetərli oldu və 30 il ərzində Barışçı yollarla çözə bilmədiyimiz tarixi məsələmizi biz savaş meydanında cəmi 44 gün ərzində çözdük. Azərbaycan xalqı bu qardaşlıq dəstəyini heç vaxt unutmayacaq. Və bu gün söhbət əsnasında mən demişdim ki, ondan əvvəl də Türkiyə-Azərbaycan münasibətləri qardaşlıq münasibətləri idi. Ancaq 2-ci Qarabağ savaşından sonra bize göstərilən dəstək bu ilişkileri yeni yüksək zirvəyə qaldırdı. Və bu gün müttəfiqlik bəyannaməsini əsas götürərək biz bütün məsələlərdə bir yerdəyik, bir nöqtəyə vururuq. Biz öz gücümüzə güc qatırıq və təbii ki, tür dünyasının birləşməsi Ortaq köklərə sahib olan xalqların bir arada olması hər bir türk dövlətləri təşkilatının üzvünü gücləndirəcək. Və bu gün bu məsələ ilə bağlı da geniş müzakirə aparılmışdır. Şuşada keçiriləcək qeyri-rəsmi türk dövlətləri təşkilatının qeyri-rəsmi zirvə görüşü Sancur başkanı qeyd etdiyi kimi bu ilin iyun ayında keçiriləcəkdir. Eyni zamanda bu görüşdə gözlemçi statusunda olan gözək Qiprus Türkcü Hürriyetinin Cumhurbaşkanı da mənim dəvəti ilə iştirak edəcək və bu bizim ümumi işimizə, dayanışma işimizə, türk xalqlarının birlik işinə növbəti güclü təkan verəcək. Sancur başqanının söylediği ki, bizim birgə həyata keçirdiyimiz layihələr kifayət qədər çoxdur. Ulaşdırma, enerji layihələri onlar bizim sınırlarımızdan kənarda artıq əhəmiyyətli rol oynayır. Enerji təhlükəsizliyi, ulaşdırma təhlükəsizliyi bütün bunlar bu gün dünya gündəliyinin ön sıralarında olan konulardır. Və ticarət dövriyyəmizin sürətlə artması Təbii ki, və rekord hətta çatmasa beləki bizi çox sevindirir. 7.5 milyard dollar, bəlkə də 5-6 il biz heç birimizin yuxumuza gələ bilməzdi ki, ticarət dövrəsi bu dərəcədə artacaq. Ancaq bu reallıqdır. Vaxtilə biz müştərək hədəflər qoyduq və indi bu hədəflərə doğru gedirik. Keçən il Azərbaycandan Türkiyəyə 9 milyard metreküp doğal gaz ixrac edilmişdir. Əldə edilmiş razılaşmalar əsasında ə, qazın həcminin artırılması nəzərdə tutulur. O cümlədən Türkiyə üzərindən Avropa vitəsinə gedən doğal qaz bir çox Avropa ölkələri üçün əhəmiyyətli enerji təhlükəsizliyi məsələsidir. Ulaştırmaylarda eyni mənzərənin şahidiyk Vakıd Bilisi Kars demiryolu eee öz kapasitesini genişlendirerek 1 milyon tondan 5 milyon tona kadar çatacak kapasite bu ə, ilin ortalarında tam istismara verilmelidir. İşbirliğimizin önemli istikaməti hərbi sahədə işbirliyidir. Bizim ordularımız bir yumruq anlamına gelip her sene ən azı 10 hərbi tətbiqat həm Türkiyədə həm Azərbaycan da keçirilir və beləliklə bizim hərbi gücümüz dağda artır. İkinci Qarabağ savaşı və ondan sonra düz 5 ay əvvəl keçirdiyimiz antiterror əməliyyatı bir də onu göstərdi ki Türkiyənin ordu modeli Azərbaycanda artıq tam oturub. Və Qarağaqda keçirilmiş antiterror əməliyyatı ə, ölkəmizin egemenliyini tam təsdiqləmişdir. Artıq bölücü qüvvələrə, separatist ə, qüvvələrinə Azərbaycan ərazisində yer yoxdur və bundan sonra heç vaq olmayacaq. Bu gün təbii ki səviməsinə səasində yeni imkanlar açılıb bu barədə də geniş müzakirələr aparıldı. E, ortak istehmə ilə e, əlaqədar konkret planlarımız var. Yəqin ki bu planlar gerçəkləşdikdə e, insanlar da, kamoyuda bundan xəbərdar olacaqdır. Və təhsil ilə bağlı önəmli anlaşma bu gün imzalanmışdır bu gələcəyə yönəlmiş təşəbbüsdür. Çünki bizim gənc nəslimiz həm Türkiyədə, həm Azərbaycan da qardaşlıq, müttəfiqlik, ortaq dəyərlər, prinsipləri əsasında tərbiyə almalıdır. Bizim milli mənəvi dəyərlərimizə sadiq olmalıdır. Yab təsirdən uzaq olmalıdır. Bilikli, savadlı, vətənpərvər insanlar olmalıdır. Və bu gün Türkiyə Azərbaycan Universitetinin yaradılması sadəcə olaraq təhsil məsələsi deyil. Bu bizim birliyimizin növbəti simvoludur və ümid edirəm ki, yaxın gələcəkdə bu universitet ən ki Azərbaycanda, bölgədə ən aparıcı ali məktəblərindən birinə çevriləcəkdir. Bir daha iz qardaşım göstərdiyiniz qonaq pərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. ve fırsattan istifade ederek sizi yeniden Azerbaycan'a davet etmek istiyorum. Sağ olun. Sağ olun.